Her vaxtınız xeyir olsun, əziz və hörmətli T-Network təhsil işçilərinin kommunikasiya və təcrübə platformasının dəyərli izləyiciləri. Bugün Ulduzu Gör verilişində müəllimin bədən dilindən danışacağıq və bir müəllimin həyatında niyə bu vacib məsələdir, qısaca ondan bəhs eləyəcəyik. Çünki bir çox insanın, düşünürəm, qənaiyyəti var ki, bədən dili çox vacibdir. Amma nələrə diqqət eləməliyik? Bu mənada elmi məqalələrdən, yazılmış kitablardan bir neçə bölməni sizinlə bölüşəcəm bu müəllimin bədən dili mövzusunda. Siz də öz düşüncələrinizi bizimlə bölüşə bilərsiniz. Müəllimin bədən dili haqqında öz fikirlərinizi şərhlərdə yaza bilərsiniz, suallarınızı verə bilərsiniz. Ümumiyyətlə, bunu mən rahatlıqla qeyd eləyə bilərəm ki, dəyərli müəllimlər, müəllimin bədən dili, müəllimin danışığı qədər, kommunikasiyası, nitqi qədər önəmlidir. Təsəvvür edin ki, necə ki, məsələn, bir müəllim, əgər siz bir şagirdsiniz və ya bir tələbəsiniz, müəllim danışarkən çox ağır bir ləhcə ilə danışır, o sizi necə narahat edər və yaxud danışarkən belə çox kobud sözlər istifadə edir, bu sizi necə də ruhunuzu daraldar, deyək ki, qulağınızı narahat edər, deyək, o incəsənət zövqünüzü, bəlkə də o dərs zövqünüzü belə hətta aradan qaldıra bilər. Eyni ilə müəllimin, əziz izləyicilər, sadəcə nitqi deyil, bədən dili də o qədər vacibdir və elmi tədqiqatlar, müxtəlif eksperimentlər aparılıb bu mövzuda. Bu mövzu ilə əlaqədar aparılan elmi tədqiqatların nəticəsi də birbaşa müəllimin bədən dilinin şagirdlərin dərsi sevməyini nəticə verdiyini, yəni şagirdlərin dərsi sevməyi ilə müəllimin bədən dili arasında müsbət əlaqənin olduğunu ortaya qoyur, müsbət korrelyasiyanın olduğunu ortaya qoyur. Eyni zamanda müəllimin müsbət bədən dili ilə şagirdlərin dərsə marağının, dərsdəki uğurunun, hətta daha müsbət davranışlar göstərməyinin arasında bir əlaqənin olduğunu ortaya qoyur. Dərsdə mənfi davranışların idarə edilməsində bədən dilinin xüsusi rolunun olduğu qeyd olunur. Müsbət davranışların sayını artırır sinif daxilində, mənfi davranışların sayını azaldır, deyə bilərik bunu rahatlıqla. Yəni, müəllimin bədən dili, dəyərli izləyicilər, müəllimlərin işini görməyinə, peşəsinə bir mənada sevərək yanaşmağına və peşəsində uğur qazanmağına birbaşa yol açır deyə bilərik. Təsəvvür edin ki, müəllimin bədən dili, deyək, müəllim sadəcə oturur. Yəni, müəllim bədən dilindən istifadə etmir. Necə baxırsınız? Yəni, belə bir müəllim sizcə uğurlu bir müəllim ola bilərmi? Sadəcə oturan bir müəllim, bir dərs boyunca deyək, heç nə danışmır, heç nə demir, heç şagirdlərə yaxınlaşmır, şagirdlərlə hansısa bir kontakta keçmir, sadəcə oturur. Deyir ki, bəli. Aha, deməli, ümumiyyətlə, biz bunu düşünək, məsələn, deyək ki, o, bədən dilini istifadə eləməyən, biz hətta dostluq münasibətlərimizdə də bədən dilini istifadə edirik. Məsələn, birisi əgər sizlə söhbət eləyərkən sizə baxmırsa, sizi dinləmədiyini düşünürsünüz. Və yaxud birisi sizə qarşı, siz onu çağırdığınızda sizə tərəf dönmürsə, qulağım səndədir deyirsə, yəni sizə yönəlmirsə, bədəni ilə sizə yönəlmirsə, düşünürsünüz ki, o mənə qulaq asmır və yaxud o mənə hörmət göstərmir. Çünki təsəvvür edin ki, müəllim şagirdə və yaxud hansısa bir dostluq münasibətlərimizdə biz ona tərəf tam dönürüksə, o zaman ona dəyər verdiyimizi göstərdik. Baxın, mənim hal-hazırda bədən dilindən danışarkən özüm də bədən dilini istifadə edirəm, elə deyilmi? Üz çizgilərim, deyək ki, mimiklərim, duruşum, əl hərəkətlərim, bunların hamısı bədən dilini ehtiva edir və bədən dili bu ağzımızın daxilindəki dil qədər vacibdir, dəyərli izləyicilər. Və gəlin, 7 məsələdən danışacağım. 7 məsələ haqqında bu bədən dilində deyək, öz fikirlərimi bölüşəcəm.
Bunlardan birincisi duruşdur. Ve burada müəllimlərdən birisi de, izleyicilerden birisi de qeyd edilir. Pərviz müəllim, müəllimin özgüvənli duruşu olmalıdır. Danışığı axıcı, səlis olmalıdır. Müəllim olmağını danışığı ilə, duruşu ilə tamamlamalıdır. Çox doğrudur Pərviz müəllim. Deməli, birincisi duruş deyilə. Birincisi duruş tərzi. Yəni, müəllim necə dayanır? Müəllim belə mi dayanır, məsəl üçün? Müəllim belə mi dayanıb, məsəl üçün? Müəllim belə mi dayanıb, məsəl üçün? Masanın üzərində belə mi dayanıb? Müəllim necə dayanıb? Bu müəllimin, məsələn deyək ki, müəllim dərsdə şagirdlər hansısa mövzunu izah edərkən, sualı izah edərkən telefonla mı oynayır və ya telefona mı baxır? Müəllim bəzən bunu, bəzi müəllimlər bunu edə bilir təəssüf ki, və yaxud hansısa başqa bir işlə mi məşğuldur? Yəni ona yönəlməyib mi? Birinci məsələ duruşdur. 7 məsələ danışacağıq. Onlardan birincisi ingilis dilində bunun adı dəyərli müəllimlər gesture adlanır. Yəni posture adlanır. Üzr istəyirəm. Posture yəni dayanış tərzi. Sizin hansı bir imici verməyiniz, qarşı tərəfə hansı bir imici verməyiniz və burada duruş tərzində dəyərli müəllimlər deyirlər ki, əllərimiz açıq olmalıdır. Əllərimiz tez-tez dərsin içərisində, dərsdə hərəkət eləyərkən geniş şəkildə açıq əlimizi belə geniş tutmağımız tövsiyə olunur. Niyə bu belədir desəniz? Çünki bu əlimizi belə tutmağımız insanları dəvət etmə mənasına gəlir. Biz onları nəyə dəvət edirik? Şagirdləri biz aktiv olmağa dəvət edirik, dərsdə iştirak etməyə dəvət edirik, bilmədiklərini deməyə dəvət edirik, utanmamağa dəvət edirik, çəkinməməyə dəvət edirik, səhv etməkdən qorxmamağa dəvət edirik. Və birincisi, əlbəttə, əllərimizi geniş tutma və şagirdlərlə danışarkən əllərimizi aşağıdan yuxarı bu şəkildə tutma yenə də tövsiyələr arasındadır, dəyərli izləyicilər. Yəni, bu bir çağırışdır, bu əsəbdir. Yəni, şagirdin üzərinə bu şəkildə getmək bir mənada əsəb ortaya qoyur, amma bu şəkildə getmək, onları bu şəkildə deyək ki, çağırmaq, buyurun, buyurun, bu şəkildə. Baxın, əlimi belə deyirəm. Buyurun, siz nə buyurursunuz? Məsələn, Arif, sən nə deyirsən? Asif, sən nə deyirsən? Pakizə, sən nə düşünürsən? Həlimə, sən nə fikirləşirsən? Bu kimi, əllərimizi bu şəkildə tutmaq onları yenə də dəvət xarakteri daşıyır. Və yenə Pərviz müəllim bizi qabaqlayır bu gün. İkinci məsələ, əlbəttə, üçüncü məsələ deyə bilərik. Göz kontaktı mütləq olacaq, əlbəttə. İkinci məsələ, deyək ki, müəllimin harda dayandığıdır. İkinci məsələ, müəllimin harda dayandığıdır. Müəllim bir yerdə dayanmamalıdır dərs əsnasında. Müəllim şagirdlərə, məsələn, arxa partada oturan uşaq sinifdən izolyasiya olunmuş olmamalıdır. Yəni, arxa tərəfdə oturmaq bir dezavantaj və yaxud şagirdin nəzərində dərsdən qaçmaq üçün, dərsdən yayınmaq üçün bir avantaj olmamalıdır. Bunun üçün müəllim nə etməlidir? Partaların arasında mütləq gəzinməlidir. Bir oturaq vəziyyətdə durmamalıdır. Aktiv bir şəkildə sinifin dört bir yanında gəzməlidir. Partaların arasında ona görə müəyyən bir məsafə olmalıdır ki, müəllim o arada gəzə bilsin. Partaların arasında yeriyə bilsin. Bütün şagirdlərə eyni qədər yaxınlaşmalıdır müəllim və bəzən müəllimlər bir pəncərənin kənarında durur, özü görünməyən bir yerdə durur və şagirdlərin deyək ki, dərsi aparmağına və yaxud dərsi danışmağına və yaxud hansısa misalı həll etməyinə seyirci olur, izləyici olur. Yenə də müəllim deyir, bir mənada nəzəriyyə deyir ki, müəllim görünən olmalıdır. Müəllim sinifdə görünən olmalıdır və hamıya eyni qədər yaxınlıqda olmalıdır. Üçüncü önəmli məsələ üz çizgiləridir, dəyərli izləyicilər. Üz çizgiləri. Üz çizgiləri haqqında nə düşünürsünüz, dəyərli izləyicilər? Məsələn, həqiqətən də mütəbəssim bir müəllim var. Əllərimiz haçan boş olur ki, ya lövhədə yazı yazırıq, ya yazıları yoxlayırıq. Maral müəllimə, mən düşünürəm ki,
Əlimizi boş da saxladığımız zamanlar olmalıdır. Elə əlimizi hər zaman məşğul olarsaq, bəs əllərimizi biz şagirdlərimizə nə vaxt açacağıq, onları nə vaxt dəvət edəcəyik? Yəni, əlimizi boşaltmağımız lazımdır bəzən demək ki, Maral müəllimə. Deməli, nə edirik, əziz izləyicilər? Biz üz mimikamızı ailəmizdə, evimizdə, yaşadıqlarımızdan asılı olmayaraq həmişə müsbət tutmağa çalışmalıyıq. Bunun üçün nə edirik? Yəni, hansısa bizi narahat edən məsələlər ola bilər, hansısa daxili həvəssizlik, ruh düşkünlüyü ola bilər, hansısa ailəvi bir problem yaşamağımız söz konusu ola bilər deyək Türkiyəli qardaşlarımız demiş. Bunlar hamısı öz yerində, amma biz müəllim rolunda ikən sanki bir artist, müğənni necə ki səhnəyə çıxır və o səhnədə bir rol oynayır, o rolunu oynayarkən biz onun şəxsi problemlərini heç vaxt bilə bilmərik. Çünki orada o bir obrazdır. Yəni bir müğənninin bir obrazı var, o obrazı oynayır. Bu yaxınlarda elə radyoda Fuad Poladov haqqında danışırdılar rəhmətlik. Və Fuad Poladov aktyor, məşhur aktyordur bilirsiniz. Fuad Poladov atası rəhmətə gedəndən sonra atasını dəfn edir və dəfnindən birbaşa teatra gedir. Və teatrda tamaşa yenə də oynanılır. Yəni orada yenə həmin o aktyor peşəkarcasına o rolunu icra edir. Eyniylə biz də dəyərli müəllimlər rolumuzu yaxşı oynamağımız lazımdır. Bunun üçün məşqlər də edə bilərik. Yəni heç bir zaman deyək ki, biz şagirdlərə bu şəkildə bir baxa bilmərik məsəl üçün. Bu mən qəbul etmirəm. Görüm sən nə deyəcəksən. Yəni görüm sən nə deyəcəksən. Sən də bilirsənmi ki, istehza bu şəkildə. Qəbul etməmə. Yenə bu şəkildə. Əlləri bağlama. Qəbul etməmə mənasına gəlir. Yəni mən sənin dediklərini bir filtrdən keçirəcəm. Və yaxud donuq bir şəkildə durursunuz belə, deyək ki, heç bir reaksiya vermirsiniz. Şagird bilmir ki, düz deyir, yoxsa səhv deyir. Heç bir reaksiya vermirsiniz. Yəni, baş donuq vəziyyətdədir. Yəni, heç bir reaksiya vermir. Və yaxud belə, deyək ki, istehza duruşu var bir də. İstehza duruşu necədir? Bu şəkildə bir istehza ilə baxırsınız. Görək nə deyəcək. Bir de böyle bir duruş var mesela için. Aha, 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 aha. Mesela ahalarla, müsbətlərlə sanki təsdiq edin. Bəli. Deyək ki, karşı tərəfi təşviq edirsiniz. Daha da dərinə getməyi üçün. Hə, düz yoldasam. Yəni, onu düşündürməyə də sövk edə bilərsiniz. Mesela belə. Biraz da fikirləş. Mesela üz mimikasıyla biz ona bir mesaj da verə bilərik ki, görəsən həqiqətən başqa bir yola getməyini sövq eləmək üçün, yəni düşüncə dünyasında. Və ümumiyyətlə, jest, mimika, nitqin demədiyi münasibəti ötürə bilir. Buna görə bəzən bədən dili ilə şagirdə danışmaq daha səmərəli olur. Nəinki səslə. Əlbəttə, Roza xanım elədir. Və dəyərli izləyicilər, məsələn, biz danışarkən yenə deyək ki, şagirdə əsəblə baxsaq, sən niyə məsələn deyək ki, belə qaşlarımızı çatdıq, heç gülümsəmirik, qara qabaq bir şəkildə deyək ki, şagirdlərimizlə ünsiyyətə giririk. O zaman yenə də şagirdlərimiz deyək, bizi həm sevməyəcək, həm də bizim verdiyimiz dərsi sevməyəcək. Bəlkə də o dərsi bacara bilərdi, amma sırf bizim münasibətimizə görə o dərsdən bir mənada el dilində desək zəhləsi gedəcək. Yəni istəməyəcək o dərsdə qabağa getmək və yaxud sırf bizə görə o dərsi öyrənə bilməyəcək. Ona görə də biz deyirik ki, müsbət ab-havada olmağımız lazımdır. Təbəssüm, mütəbəssim olmağa çalışmağımız lazımdır. Amma deyir ki, şagirdlər bizi çox əsəbləşdirdi, bizi dinləmirlər, bizə qulaq asmırlar. Sinifdə deyir ki, hansısa mənfi davranışlar göstərirlər. Onda neynəyəcəyik? Onda neynəyəcəyik? Onda biz deyək ki, mimikalarımızı biraz daha sərtləşdirə bilərik. Amma bu bir anlıq olmalıdır. Yəni o sinifdə yaşanan hansısa bir problemi biz şəxsləşdirməməliyik. O mənfi davranış mənim şəxsimə göstərilən bir mənfi davranış deyil. Çünki şagirdin mənimlə şəxsi bir münasibəti yoxdur.
bir peşəkar, müəllim-şagird münasibəti var. Ona görə də biz onlarla münasibət qurarkən nə qədər yaxın olsaq da o qədər də məsafə qoymağımız lazımdır. Məsələn, müəllimlər razılaşmaya bilər ki, biz şagirdlərimizlə niyə məsafə qoyaq ki? Axı, biz o məsafəni qoymasaq, məsələn, uşaq elə bilər ki, xüsusilə də ibtidai təhsil səviyyəsində bu yaşanır. Məsələn, şagirdləriniz gəlir, sizi qucaqlayır, siz də onları qucaqlayırsınız və bu qucaqlaşma artıq sıradan bir şəkildə başqası da onu qucaqlaya bilər, başqası onu cinsi istismar edə bilər. Ona görə də bizim deyək ki, dünyadakı tədqiqatlara baxdığımız zaman bilirsiniz ki, məsafələr var və bu məsafələrdən deyək ki, nə qeyd olunur? Bildiyiniz kimi məhrəm, yəni private zona deyilən məsafə var. Bu 0-50 santimetr olaraq qeyd olunur. Məsələn, ondan sonra şəxsi zona var. 50-120 santimetr olaraq qeyd olunur. Sosial zona var. Bu 120-360 santimetr olaraq qeyd olunur. Və ümumi zona var. Yəni hamıya açıq 360 santimetr. Bu o deməkdir ki, yəni 3 metrdən daha çox. Deməli, yarım metrdən daha çox biz şagirdlərimizə belə məcbur qalmadığımız müddətcə yaxınlaşmamağımız lazımdır. Amma bəzən o bədən dilində, dəyərli müəllimlər, hamıya da məlumdur ki, bəzən toxunmaq işə yarayır. Məsələn, deyir ki, şagirdlərimizə afərin deyib, bir dənə 5 verir. Onlarla əl-ələ vururuq. Bu, məsələn, onların davranışlarına müsbət mənada təsir edə bilir. Və yaxud deyir ki, lap 6 yaşında bir şagirdimizdə, biz də ibtidai sinif müəllimiyiksə, onun deyə əlindən tutmalı oluruq bəzən və bu əllərimizi açıb onların əlini içinə alıb, onlarla eyni səviyyəyə enib, yəni onlarla göz kontaktını qoruyub, onların səviyyəsinə enib, onlar səviyyəsində oturub, onlarla söhbət eləməyimiz daha effektiv ola bilir. Ona görə də bədən, dediyim o, bir mənada şəxsi zona, uşağın şəxsi zonasına hörmət etməklə yanaşı, bəzən xüsusi hallarda o zonaya daxil ola bilərik. Çünki xüsusilə də ibtidai sinif müəllimləri ana mövqeyindədirlər və bu ana mövqeyləri onlara bəzən icazə verir ki, o zonaya daxil olsunlar. Amma yuxarı siniflərdə əlbəttə bu belə deyil. Və dördüncü məsələ, bayaq Pərviz müəllimin qeyd elədiyi məsələ göz kontaktı. Mütləq şagirdlərimizə baxmaq lazımdır və bu baxış sevgi baxışı olmalıdır, əziz izləyicilər. Necə ki, o mahnıda deyirdi ki, baxışlarından bəlli, sən də məni seviyorsun. Eyni ilə bizim də baxışlarımız sevgi baxışı olmalıdır. İstehza baxışı, nifrət baxışı, şübhə baxışı, qəzəb baxışı olmamalıdır. Deyək, başqa hansı baxışlar ola bilər? Bəyənməmə baxışı, narazılıq baxışı, deyək, bunlar hamısı bir həqiqətən bizim gözlərimizdə oxunur bir çox zaman. Bizim sevgi baxışlarımız necədir? Biz artıq sevgi baxışını övladımıza mı baxırıq, həyat yoldaşımıza mı baxırıq, sevgilimizə mi baxırıq? Yəni, atamıza, anamıza mı baxırıq? Hansı baxışları biz ən dəyərlilərimizə istifadə ediriksə, şagirdlərimizə də o baxışlardan saxlamalıyıq. O baxışları şagirdlərimiz üçün də istifadə etməliyik. Salam uşağı həvəsləndirmək, kişi uğurlarına görə tərifləmək onlara hər zaman motivasiya verir. Şəfaq xanım, əlbəttə bu doğrudur. Mən əl çalanda, bir dəfə çıtma çalanda uşaqlar bilir ki, nə deyirəm, hərdən az yaşlıların başına, kürəyinə toxunmaq lazımdır. Başına deyil, amma kürəyinə olar. Başını oxşamaq olar. Hə, az yaşlıların başını oxşamaq olar. Amma məsələn, belə bəzən bizdə belə başını vururlar ki, belə düzgün yeri və yaxud sırada dayan. Bu, əlbəttə düzgün deyil, Pərviz müəllim. Bu davranış şəkli qətiyyən tövsiyə olunmur, amma başını sığallamaq ola bilər az yaşlılarda. Bəli. Və davam eləyək. Göz kontaktı və bu baxışların, deyək ki, sevgi baxışı olmağı çox vacibdir. Ondan sonra üz ifadələri. Üz ifadələri, yəni təəccüblənmək üz ifadəsi istifadə edə bilərsiniz sinifdə hamının diqqətini çəkmək üçün. Və yaxud uşaqlarla bərabər gülə bilərsiniz. Şagirdlərlə bərabər onların davranışları, onların xoşuna gələn şeyləri deyib
bir anekdot danışıp, bir latife danışıp, bir atalar sözü veya bir şekil gösterip onlarla beraber eğlenebilirsiniz. Onların abu havasına dahil olabilirsiniz ve bu da yine sinifi sizin etrafınızda cem edecek. Yani sinifin idare olunmasında sizin merkezde olmağınız mümkün olacak beləcə ve sizin bir mənada cazibe qüvvənizə onlar daxil olacaq. Siz bir lampa olacaqsınız beləliklə. O siz bir lampa ikən onlar da pərvanə kimi ətrafınızda dönəcək. Əgər yox siz bir lampa deyilsinizsə, bir təsir gücü, bir cazibe qüvvəsi sinifdə meydana gətirmədinizsə, onda əlbəttə nə olacaq? Onları siz ətrafınızda döndərə bilməyəcəksiniz. Yəni onlar gedəcəklər, sinifin ən dəcəl bir şagirdinin ətrafında dönəcəklər. Yəni sinifdə sizin cazibə dairəniz olmalıdır ki, onlar sizin ətrafınızda dönsünlər. Əgər siz hansısa bir şagirdlə konfliktə girib onu öz qarşınıza alsanız, o da bir dəcəl şagirddir və yaxud hansısa bir şəkildə sizin sinifinizi qarışdıran bir şagirddir. Onda onlar deyək ki, bir qisim şagirdlər o şagirdin ətrafında dönəcəklər və sizin bir mənada sinfi idarə etmə strategiyanız uğursuzluqla nəticələnəcək. Ona görə də şagirdlərin sizi sevməyi lazımdır. Bu sevgi isə bədən dili ilə olacaq. Bu bədən dili isə onların ab-havasına daxil olmayla olmalıdır. Şagird hansısa bir nalayiq hərəkət elədi, onun səviyyəsinə enmək, yuxarıdan aşağı əyilməmək. Yəni bir mənada şagirdiniz 70 santimetrdirsə, siz də bir stulda, partada oturub stulda oturub onun boyuna enmək və o artıq ayaq üstədir, siz də oturmuşsunuz və beləcə onunla söhbət etməyiniz daha effektiv olacaq. Nəinki siz onu yuxarıdan qulaq asırsınız və yaxud əyilirsiniz aşağıya, yəni beləncə əyilirsiniz. Bu da yenə tövsiyə olunmur, dəyərli müəllimlər. Montessori təlimində də belədir, deyir Ayten xanım. Şagirdin boy ölçüsündə dayanıb ünsiyyət qurmaq lazımdır. Əks halda gələcəkdə şagirddə özgüvən problemi yarana bilər. Müəllim ayaq üstə durub ünsiyyət quranda üst səviyyədən baxmaqdır ki, bu daha qətiyyən düzgün deyil. Nuridə xanım deyir, xoş gördük, səs tonu çox önəmlidir, tam yavaş. Əslində, natiqlikdən, ünsiyyətdən danışmışıq. Ona görə yenə onlara toxunmuram Gülnarə xanım, amma qeyd elədiniz, əlbəttə səs tonu çox-çox vacibdir. Nə çox yavaş, nə çox bərkdən. Əslində, müəllimin instrumentidir onun səsi, onun əli, onun bədəni, onun instrumentidir. Sanki müəllim dirijordur və alətlər var. Alətləri müxtəlif şəkildə idarə etməlidir və instrumentlər bunlardır. Bizim nəyimiz varsa bizə aid olan o instrumentlərdən doğru istifadə edib şagirdləri ovsunlamaq, şagirdləri tilsimləmək, bizə valeh etmək, dərsə valeh etmək bizim vəzifəmizdir dəyərli müəllimlər. Və lövhədə arxasını çevirib yazı yazmaq əlbəttə olmaz Pərviz müəllim. Çox gözəl qeyd elədiniz. Bu qətiyyən düzgün deyil. Və ya tam arxada dayanmaq və ya tam qabaqda dayanıb arxamızı çevirmək. Ümumiyyətlə, düşünmək lazımdır ki, biz səhnədəyik. Qarşı şagirdlər isə bizim tamaşaçılarımızdır. Necə ki, teatrlarda, tamaşalarda qətiyyən arxa dönülə bilməz tamaşaçıya. Bu bir hörmətsizlik sayılır. Həm də diqqət yayınmadır. Yəni, diqqəti yayınacaq və insanlar maraqsız olacaq, yəni biraz kobudluq alınacaq. Eyniylə biz şagirdə yönəlik olmağımız, dönməyimiz lazımdır. Və məsələn, Pərviz bəy məni sağdan çağırır. Bəli, Pərviz bəy. Demək yerinə, deməliyəm ki, bəli, Pərviz bəy. Yəni bədənimlə ona dönməliyəm. Deməliyəm ki, bəli, Asif deməliyəm və Asifə dönməliyəm. Ona görə, əziz müəllimlər, bədənlə dönmə, birbaşa dönmə, ona sarı yönəlmə çox vacib hesab olunur. Və növbəti məsələni mən qeyd eləmək istəyirəm. Altıncı məsələ, əslində danışarkən söhbət elədik. Bu barədə toxunma. Mümkün qədər yuxarı siniflərdə şagirdlərimizə toxunmuruq. Amma deyək ki, 5 vermə və ya əla deyək ki, bu kimi davranışlar ola bilər. Aşağı siniflərdə deyək ki, hansısa bizə deyək ki, hər məktəbin, hər təhsil sisteminin özünə görə müəyyən qayda qanunları var.
dünyanın bir çox ölkəsində bu cinsi istismar çox baş alıb getdiyinə görə, xüsusilə də pedofiliya baş alıb getdiyinə görə, bir çox məktəblərdə müəllimlərin şagirdlərə toxunmağına icazə verilmir. Çünki bir çox hallarda şagirdlər bunu bir cinsi istismar kimi qəbul etmədiklərinə görə, indidən uşaqlara öyrədirlər ki, bədənin sənə aiddir və sən onu qorumalısan. Kimsə səni sığallamaq istəsə, oxşamaq istəsə, onda pis niyyət axtara bilərsən və qışqırmalısan, özünü qorumalısan deyirlər uşaqlara. Bizim adət ənənəmizdə belə bir şey yoxdur. Biz əslində bir çox toxunma ilə ünsiyyət quran bir cəmiyyətik adətən. Amma yenə də diqqət eləməyimiz lazımdır. Ümid eləyək ki, bu şəkildə bir nümunə Azərbaycanda yoxdur, amma ola bilər. Ola bilər, ona görə də ehtiyatımızı almaq lazımdır. Ona görə də övladlarımıza da, şagirdlərimizə də bunu öyrətmək lazımdır ki, bədənin sənə aiddir və sən bir mənada biz ondan icazə alaraq ona yaxınlaşa bilərik. Yəni, məsələn, biz övladımıza deyə bilərik bunu. Oğlum, qızım, 4 yaşında, 5 yaşında övladınıza bunu deyə bilərsiniz ki, deyək ki, gəlin, icazə versən, mən səni bir qucaqlayardım. Deyəcək ki, övladınız, bəlkə də biraz böyüyəndə mənim övladım demişdi, niyə icazə istəyirsən ki, atacan mənlə demişdi. Mən də demişdim ki, əlbəttə icazə istəməliyəm. Çünki sən də bir insansan, sən də bir fərdsən və sən icazə vermədən mən səni qucaqlaya bilmərəm, demişdim. Ona da maraqlı gəlmişdi uşağa. Deməli, həqiqətən də biz övladımızı və ya şagirdimizi deyirlər ki, adam yerinə qoyma. Əslində, adam yerinə qoyma deyil, elə adam demə, adam bilmə, adam kimi başa düşmə. O bir adamdır, o bir insandır, o bir şəxsiyyətdir, o bir personadır. Yəni, bu həyat səhnəsinin bir personajıdır və mən ona adam yerinə qoymamalıyam, çünki onsuz da o adamdır. Ona normal deyək ki, mən öz məktəb direktoruma, müəllim yoldaşıma necə davranıramsa, haradasa aşağı yuxarı onun yaşını da nəzərə alaraq ona elə davranmağım lazımdır. Əks halda biz onu şəxsiyyət kimi yetişdirə bilmərik. Özünə güvənən, özünə hörmət edən bir insan kimi yetişdirə bilmərik, dəyərli müəllimlər. Bədən dili haqqında həqiqətən çoxlu danışmaq olar və mən bir neçə toxunmaqla əlaqədar qeyd elədim ki, deyək ki, təhsil nazirliyinin və ya təhsil sistemlərinin özünə məxsus qaydalar var, bunlara diqqət eləmək lazımdır və bizim bədən dilimizdə biz ümumiyyətlə tonlamanı da diqqət eləməyimiz lazımdır. Əslində, bu da bədənimizin bir hissəsidir. Səs əslində natiqliyin də bir argumentidir və ya elementidir, komponentidir səsimizin tonu. Amma eyni zamanda bizim bu ağız hərəkətlərimiz, buradakı əzələlərimiz hamısı bizi vadar edir ki, biz necə hərəkət eləyəcəyik, necə danışacaq. Səs tonumuz, məsələn, bizim ona istehza etdiyimizimi, ona güvəndiyimizimi, ona arxain olduğumuzumu, ona inandığımızımı, ona inanmadığımızımı, bunların hamısını qeyd edən, içində ihtiva edən bir elementdir səs tonu. Ona görə də diqqətini çəkmək üçün bəzən yavaş, çox yavaş, asta-asta danışa bilərik. Bəzən də çox yüksək danışa bilərik. Səsimizi lap yuxarı qaldıra bilərik diqqətini çəkmək üçün. Və bəzən tez-tez danışa bilərik və bəzən çox yavaş-yavaş, dənə-dənə danışa bilərik. Bu da yenə sizin bir mənada natiqliyinizi daha gözəl edəcək, müəllim kimi diqqət çəkməyinizi nəticə verəcək. Bu şəkildə deyək ki, dərsi daha da gözəl keçə bilərsiniz, şagirdlərinizi dərsə daha da cəlb edə bilərsiniz. Ümid eləyirəm, bu dediyim 7 məsələ sizin xoşunuza gəldi, ümid eləyirəm faydalı oldu. Çox minnətdaram, suallarınıza, qeydlərinizə də baxmaq istəyirəm icazənizlə. Tuğra xanım deyir ki, salam səs tonu bir də müəllimin hər tərəfli görünüşü, şagirdlərim mənim geyimindən tutmuş əllərimə, dırnaqlarıma kimi baxıb evdə müəllimlik edirmişlər məni yamsılayaraq. Çox düzdür Tuğra xanım, geyim keçim haqqında da danışmışıq, təkrarçılıq olmasın deyə danışmadım. Bugün sırf bədən dilinə fokuslanmağa çalışdım. Əlbəttə, geyim, keçim, o deyək ki, tutarlılıq, o intizam, o harmoniya, o ahəngdarlıq çox-çox vacibdir. Əgər bir
gözüne tokunan, gözünü bir manada narahat eden bir menzere varsa karşıda, elbette şagird o zaman müellimin danıştığına yok, müellime yönelmiş olur. Müellimin bir manada geyimindeki hansısa bir elementi, hansısa bir siyasi elementler, dini elementler onsuz da qadağandı, olmaz. Ama yine de buna dikkat eləməyimiz lazımdı. Rəsmi mümkünse müəyyən qədər rəsmi formal geyinməyimiz lazımdı və rəy seçimində də yenə ahəngdar geyinməyimiz lazımdı. Ayten xanım deyir ki, Nuridə xanım deyir, gözlər baxışlarla danışmaq üz mimikaları çox vacibdir. Bəli, Qoşqar bəy dedikləriniz, etdikləriniz empatiya qurmağın fəlsəfəsidir, deyir Ayten xanım. Ayaqlarımızı çox aralı qoyub dayanmaq olmaz və ya ayağın üstünə qoymaq olmaz. Bu ayaq məsələsi çox düzdür. Ayağı aralı qoymaq ümumiyyətlə kobudluq əlaməti sayılır. Ayağı ayağın üstünə qoymaq Qərbdə, deyək Qərbi Avropada və Anglosakson cəmiyyətlərində çox yayılmış bir praktikadır. Ondan əmin ola bilmərəm. İndi bizim cəmiyyətimizdə bu bir etika sayılmır. Ona görə də etik davranış kimi sayılmır. Ona görə Azərbaycan cəmiyyətində haqlısınız Pərviz bəy. Tura xanım deyir ki, Qoşqar müəllim ibtidai sinif şagirdləri nazlayırıq. Əsasən məktəbə qədər hazırlıqda necə toxunmaq olmaz? Toxunmaq bayaq dediyim kimi, yəni Tura xanım, toxunmaq belədir ki, mümkün qədər o uşaqlara şəxsiyyətinin, bədəninin ona aid olduğunu öyrətməyimiz lazımdır. Çünki cinsi istismarlar baş alıb gedir dünyanın bir çox yerində və ona görə də məhrəmlik tərbiyəsi, məhrəmlik təlimi ona aid olan bədəninin sırf ona aid olduğu məsələsi çox vacib məsələdir. Və bildiyiniz kimi buna yönəlik mənfi hallar yaşanır dünyada. Ona görə də bu kimi dünyada təlimlər var. Cambridge sisteminin müxtəlif kurikulumların verdiyi təlimlər var. Siz də araşdıra bilərsiniz. Safeguarding deyirlər. Safeguarding dedikləri şey nədir? Yəni şagirdin özünü qorumağı. Və ona görə biz nazlayırıq onları, onlara toxunuruq, oxşadırıq, sığallayırıq, amma yenə də bir mənada ondan icazə almağımız lazım. Məsələn, deyək ki, uşağın Tuğra xanım şalvarını düzəldirsiniz. Məsəl üçün, şagird 4 yaşındadır, 5 yaşındadır. Şalvarını düzəldirsiniz, ondan icazə almaq lazımdır. O icazəni almağınız onun özünə qarşı hörmətini, özünə qarşı dəyərini artıracaq. Bu çox vacibdir. Bu məsələlər bir mənada şagirdlərin şəxsiyyət kimi inkişafında çox vacibdir. Pis səslənsə də yazacağım. Bəzi pis fərdişlərimizi dərsdə etməliyik. Məsələn, bəli, Pərviz bəy, çox vacib məsələdir. Ümumiyyətlə, biz ümumiyyətlə necə ki aparıcılar, jurnalistlər televiziya qarşısında artıq nələrə diqqət edirlər. Eynilə biz də sinifdə o formada olmalıyıq. Yəni, pis vərdişlərimizdən uzaq olmalıyıq. Yəni, hansısa bir deyək ki, həqiqətən vərdiş halına belə alıbsa o vərdişdən uzaqlaşmalıyıq və biz orada səhnədəyik, bunu unutmamalıyıq. Biz orada bir roldayıq, bir obrazdayıq, kamera qarşısındayıq. O kamera şagirdlərin gözləridir. Onu düşünməliyik və o gözlər nə çəkirsə sinifdə onu gedib evdə qeyd eləyəcək. Yəni yenidən play edəcək, yenidən oxuyacaq və sinifdə etdikləriniz bir də baxacaqsınız ki, valideynlər sizə bunu deyir. Ona görə də hər bir şeyə diqqət eləmək lazımdır. Və bu diqqət eləmə zaten müəyyən bir dövrdən sonra, müəyyən bir müddətdən sonra sizin davranışınız, xarakteriniz, vərdişiniz halına gəlir və siz bunu etmək üçün xüsusi bir cəhd göstərmirsiniz. Çünki artıq bu sizin bir mənada vərdişiniz olub. Bu hal, bu müəllimlik peşəsi sizin ruhunuza sinib və siz artıq eləsiniz. Siz artıq evdə də Pərviz müəllimin sözü ilə desək, hansısa bir pis vərdişləri göstərmirsiniz yəni. Amma əlbəttə belə bir vərdiş varsa buna fikir vermək lazımdır. Xanım müəllimə deyir, çox düz deyirsiniz, ən yaxşı effekti verir səsin tonuna arada dəyişiklik vermək, müəllimlərin sadə və səliqəli geyinməsinə üstünlük vermək lazımdır. Bəli. Çox sağ olun, çox minnətdaram dəyərli izləyicilər, vaxtınızı ayırdığınız üçün. Ümid edirəm faydalı ola bildim. Gələn
ulduzu gör verilişlərində hansısa rəyləriniz, iradlarınız, təklifləriniz varsa bildirə bilərsiniz. Bizi izləməkdə qalın. Sağ olun, sağlıqla qalın. Ayten xanımın da rəyini oxuyum. Bizdə adi hesab edilir, düzdür, amma şagirdlərə şəxsiyyət kimi yanaşmaq hər bir şeydə ondan icazə almağımızı özümüzə vəzifə hesab edərik. Əfsuslar olsun ki, uşaq deyib keçirik. Əlbəttə, uşaq deyib keçməmək lazımdır. Bunu hətta rəhmətli Barış Manço da deyirdi. Uşaq deyib keçməmək lazımdır qətiyyən. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə də şagirdlərinizi bir ulduz kimi görün. Bu ulduzu gör verilişinin adının da belə qoyulmağında mahiyyət, məna budur. Və hər üçüncü gün saat 7-də hər üçüncü gün saat 7-də 7.30-da zənnimcə bizim bu canlı yayımımız var. Bizi T-Network'ün səhifəsini izləməyə davam edin və orada bizim bu canlı yayımlarımızı izləyə bilərsiniz. Uşaqlar, ümumiyyətlə uşaqları bir şəxsiyyət olaraq görmək lazımdır və biz ulduzu gör deyərkən elə uşaqları görün demək istəyirik əslində. Uşaqlar bir ulduzdur, yəni yoxsa burada bir ulduz yoxdur kameranın bu tərəfində və qətiyyən niyyətimiz də o deyil, yuxarıda elə bir rəy var idi adla bağlı. Şagirdlərimiz bir ulduzdur, daxilimizdə bir ulduz var, öz daxilimizdəki ulduzu görməyə çalışmağımız lazımdır və sinifdə partaların arxasındakı ulduzları görməyə çalışmaq lazımdır. Sofiya xanım deyir ki, salam, dərs vaxtı butulkadan su içmək pis vərdiş sayıla bilər. Qəfildən bunu etdim, uşaqlar güldü, ancaq mən güləcəklərini düşünməmişdim. Əslində xeyir, Sofiya xanım. Məncə, su içmək normal bir vərdişdir. Hətta bir vərdiş deyil, yəni normal bir davranışdır. Alışacaqlar. Yəni, bəzən elə biz həqiqətən də normal davranışlara anormal, anormal davranışları normal qəbul edirik. Təəssüf ki, çünki bəzən bu sanki hansısa mentalitet dəyərləri, hansısa beynimizdəki bu düşüncə tərzi bizi bunu belə düşünməyə sövq edir, buraya gəlib çıxardır. Amma əslində su içmək, deyək ki, yemək yemək hansısa bir yanlış davranış deyil, amma yeyə dərs başa salmaq deyil. Yəni, o bizim Sovet dövründəki müəllim təfəkkürü, müəllim anlayışı dəyişib əziz müəllimlər. Yəni, Sovet dövründə deyirlər ki, şagirdlər düşünürdü ki, indi bizdən yaşlı olan atalarımız, analarımız deyir. Deyir ki, biz düşünürdük ki, müəllimlərimiz yemir, içmir. Bu önəmli deyil ki, yəni müəllim yeyə də bilər, içə də bilər. Yəni müəllim şagirdləri ilə bərabər də yeyib içə bilər. Pikniyə gedə bilər, gəzintiyə gedə bilər. Müəllim də bir insandır. Onu şagird qəbul etməlidir. Müəllimin də su ehtiyacı ola bilər, başqa bir ehtiyacı ola bilər. Bu normal bir şeydir. Yəni biz orada o süniliyə qaçmamız məncə yersizdir. Sadəcə bunu yenə də etik çərçivədə etmək, su içiriksə bunu yenə normal qaydada etmək, stəkan varsa çantamızda stəkanla bunu etmək, məncə burada heç bir problem yoxdur. Çox təşəkkür edirəm, sağ olun, sağlıqla qalın.